Azərbaycan ordusu Qarabağda bir neçə strateji əhəmiyyətli nöqtəni bircə atəş açmadan öz nəzarətinə götürüb. Bu fikirləri erməni siyasi şərhçi Ramela Manatsakanyan bölüşüb. Erməni ekspertin sözlərinə görə dünya birliyi isə tamamilə Azərbaycanın tərəfindədir. Bu məntiqlidir. Bakı 44 günlük müharibə dövründə öz gücünü bütün dünyaya göstərdi. İndi isə təbii qaz amilindən öz maraqlarını irəli çəkmək üçün istifadə edir. Bəs biz də yalnız özümüzə onunla təskinlik tapaq ki, dünyanın başqa ölkələrində bizdən beter hakimiyyətlər də mövcuddur. Ukrayna və yaxud Rusiya misalında. Ermənistanın bəlası ondadır ki, bizdə heç müxalifət də yoxdur. Ümumiyyətlə sıfır. Başnazir Paşinyanı istənilən qədər tənqid etmək olar. O, həqiqətən də çox səhvlər edib. Amma gəlin özümüzü onun yerinə qoyaq və sual verək. Vəziyyəti necəsə dəyişmək olarmı? Cavab aydındır. Artıq mümkün deyil, deyə o bildirib. Ramela Manatsakanyanın sözlərinə görə Bakı Qarabağda yeni əraziləri öz nəzarətinə götürür. Bu, Rusiya sülhməramlılarının və Dünya Birliyinin tam razılığı şəraitində baş verir. Yaxın vaxtlarda Rusiya sülhməramlılarının nəzarətində olan bütün Qarabağ əraziləri Azərbaycanın nəzarətinə keçəcək. Ruslar isə bu torpaqlardan ümumiyyətlə çıxacaqlar, deyə o vurğuluyor.